görüntülər Şabran rayonunun Qarabağlılar kəndində qeydə alınıb. Belə ki, TV8 kanalının əməkdaşları adı çəkilən kəndə gedərək məcburi köçkünlərin problemlərini işıqlandırıb. Bu zaman kənd icra nümayəndəsi kameraları görüb, ilk olaraq yerləşdikləri idarənin damında dalğalanan cırıq parçalanmış bayrağı indirib. Bu görüntüləri Şabran rayonu icra hakimiyyətinin rəhbərliyi və aidiyyəti orqanlar yəqin ki görüb, hüquqi ölçü götürəcək. Azərbaycan bayrağına qarşı edilən bu hörmətsizliyin cavabı yəqin ki çox gecikməyəcək.